Halk Cumhuriyeti 1918. yıl Mayıs 28'inde Azerbaycan Halk Cumhuriyeti'nin yaratılması Azerbaycan halkının hayatına göç ve alametler hadise kimi ebedi dahil olmuş. Hemen tarih Respublika Cumhuriyeti'ni tanıdığı bir gün oldu. 1917 yılın fevralda Rusya'da monarhiya rejimi devrildi. 1917 yılın oktyabrında hakimiyet evrilişi baş verdi. 1918. yılın fevralın 14'ünde Tiflis'te Cenab-ı Kafkaz'ın Ali Hakimiyet Orbanı olan Sakafkasya'nın Seymini yarattılar. Azerbaycan'ın Türk Müslüman Zeddisinin sesini kazanmış 44 deputat temsil edildi. 1918. yılı May ayının 22'sinde Müslüman Fransiyanın yeni Sakafkasya Müslüman Şurası'nın sözlerine ait ihtas kesildiler ve Azerbaycan'ın müstakilliğini ilan etmek kararına geldiler. Bu meksede Sakafkasya Müslüman Şurası özünü Azerbaycan'ın şurası, daha doğrusu Azerbaycan parlamenti ilan etti. Bununla aslında Azerbaycan tarihinde iç parlament yarandı ve iç parlament Respublikanın bütün nöbresi koyuldu. Bu izasta Azerbaycan Milli Şurası'nın Beyazıt heyeti ve sedri seçildi. Mehmet Emin Resulzade Milli Şura'nın sedri oldu. Mayıs 28'inde Hasan Bey Ağa'yla sedriliği ile Azerbaycan Milli Şurası'nın tarihi izasını geçirdi. İzasını çıkarak eden Hasan Bey Ağa'yı, Mustafa Manolo, Hedri Han Koski, Rüdün Bey Koçerli ve başkaları Azerbaycan'ın istiklal beyanlanmasını devam ettiler. İstiklal beyanlanması bütün Türk insanların dünyasında, ümumiyyətlə bütün şərqdə beş dəfə olarak Azerbaycan'da en demokratik respublika idarə üsulunun parlamentli respublikanın yaradılacağından xəbər verildi. Azerbaycan Milli Şurasının istiklal beyanlanmasında deyilir. 1. Bu gündən etibarən Azerbaycan xalqı hakimiyyət haqqına malik olduğu kimi Cənub Şərqi Qafqaziyanı əhatə edən Azerbaycan tam hüquqlu müstəqil bir dövlətdir. 2. Müstəqil Azerbaycan dövlətinin idarə forması Xalq Cumhuriyyəti. 3. Azerbaycan Xalq Cumhuriyyəti bütün millətlərlə, xüsusilə qonşu olduğu millətlərlə və dövlətlərlə mehriban münasibətlər yaratmaq əzmindədir. 4. Azerbaycan Xalq Cumhuriyyəti millətindən, məktəbindən, sinifindən, ilkindən və real cinsindən asılı olmayaraq öz hüquqlarına daxilində yaşayan bütün vətəndaşların siyasi hüquqları və vətəndaşlıq hüquqlarını təmin edir. 5. Azerbaycan Xalq Cumhuriyyəti öz ərazisi daxilində yaşayan bütün millətlər sərbəst inkişafı üçün geniş imkanlar yaradır. 6. Müəssisələr məclisi toplanana qədər Azerbaycanın başında xalqın seçdiyi Milli Şura və Milli Şura qarşısında müvəqqəti hükümət qurulur. Azərbaycan Milli Şurası həmin qisasda eyni zamanda bir tərəf Fətəli Xan Koiskinin başçılığı ilə Azərbaycan Xalq Cumhuriyyətinin iç müvəqqəti hükümətini tərkibində təsdiq etdi. İç müvəqqəti hükümət bu tərkibdə idi. Fətəli Xan Koiski, Nazirlər Şurasının sədri və Daxili İşlər Naziri, Xosrov Paşa bəy Sultanov, Hərbi Nazir, Məhəmməd Həsən Xançinski, Xarici İşlər Naziri, Nəsib bəy Yusufbəli, Maliyyə Naziri və Xalq Maarif Naziri, Xəlil bəy Xosməmmədov, Ədliyyə Naziri, Məhəmməd Yusif Cəfərov, Ticarət və Sənaye Naziri, Əkbər Ağa, Şeyxülislamov, Əkinçilik Naziri və Əmək Naziri, Xudadad bəy Məlik Aslanov, Yollar Naziri və Post Telegraf Naziri, Zamovey Xançinski Dövlət Nəzarətçisi. Beləliklə, Birinci Dünya Müharibəsinin gedişindən və Romanovlar müvəqqəti ilə devrilmiş nəticəsində yaranmış çox mürəkkəb bir tarix şəraitində Azərbaycanın cümhur torpaqlarını dövrəcək ənənələrimiz yenə də böyükdə bu dəfə parlamentli respublika forması seçildi. Çox mürəkkəb şəraitdə fəaliyyət göstərməsinə baxmayaraq, xalqımızın milli varlığını əbədi etməyə çalışan Cumhuriyyət hökuməti və parlamentli elmi, təhsili və xalq maarifəni səhiyyənin inkişafını diqqət mərkəzində saxlayırdı. Ölkənin hər yerində müxtəlif illərdə olan məktəblər, gimnaziyalar, qız məktəbləri, uşaq bağçaları, qısa müddətli müəllim kursları, kitabxanalar açılar, kənd yerlərində xəstəxanalar verilmiş, məntəqələrə şəbəkə yaradılır və oxucu xəstəliklərə qarşı mübarizə aparılırdı. Bu baxımdan parlamenti 1919-cu il sentyabrın 1-də Bakı Dövlət Universitetinin təsis olması haqqında qəbul etdiyi qanuna xüsusi yer etmək lazımdır. Milli Universitetin açılması Türkiyə xadimlərinin doğma xalq qarşısında çox mühüm tarixi xidməti sahibdir. Azərbaycan Xalq Cumhuriyyətinin parlamenti və hökuməti ölkənin başı üstünü alan xarici müdaxilə təhlükəsini soruşturmaq məqsədilə Gənc Respublikanın beynəlxalq aləmdə tanınması üçün də böyük iş aparıb. Bununla bağlı olaraq Cumhuriyyət parlamenti 1918-ci il dekabr 28-də parlamentin sədri Xırçıbaşovun başçılığı ilə Paris Sülh Konfransında
üç şərtlər, o cümlədən Türk İslam dünyasında iç demokratik hüquqi və dünyanın dövlət nümunəsi idi. Azərbaycan Xalq Cümhuriyyəti özünün siyasi quruluşunu, həyata keçirdiyi demokratik dövlət quruluşunu tədbirlərinə, həmçinin qarşısında qoyulduğu məsələlərin nəticələri görəndə Avropanın dəmirlərinin demokratik respublikadan heç biri qalmadı. Azərbaycan Xalq Cümhuriyyəti xalqımızın dövlətçilik və ictimai siyasi kişi tarixində rolu müqsəsizdir. Cəmi 23 ay yaşamasına baxmayaraq Azərbaycan Xalq Cümhuriyyəti sübut etdi ki, Azərbaycan xalqı müstəqil yaşamaqda öz dövlətçilik əməllərini bərpa etməyə qadirdir. Azərbaycan xalqı 1992-ci ildə öz dövlət müstəqilliyini bərpa etdikdən sonra Azərbaycan Xalq Cümhuriyyətinin idealını davam etdirərək bu tarixi varislik üzərində yeni müstəqil Azərbaycan dövlətini yaratmış. Heç sağındaydı gözəl mövsüm, qışdan çıxılmışdı bahar gəlmişdi. 28-də idi Mayısın, Azərbaycan istiqlala girmişdi. Milli fikir toxumları səpildi, islatlı torpağı axan qızıl qan. Bu əkşimdə sabahçı bir baharda, əlbət bitər bir yeni Azərbaycan. Şiddətliysə əgər mövsümün qışı, yeni bahar demək parlaq olacaq. Verdiyimiz qurbanların bahası bizə yalnız hürriyyətlə dolacaq. Tarixin yenə gözəl bir çağında qaranlıq qış keçib bahar gələcək. Hər hansı bir ilin aydın günündə Azərbaycan istiqlala girəcək. Ürəyim sən döyünürsən sinəmdə, odlar yurdum nəfəsimsən sən mənim. Qürurumsan, damarımda qanımsan, Azərbaycan mənim ana vətənim. Ürəyimdən tükənməz məhəbbətim, dünyaya səs salıb sənin qüdrətin. Əzəlimsən, bugünümsən, sonumsən, Azərbaycan mənim ana vətənim. Hücrələrin sayı gəlib sayılmaz, tarixinə ad salıblar silinməz. Oğlum, qızım, kimsələrə əlinməz. Azərbaycan mənim ana vətənim. İstiqlal marşı. Qorxma, sönməz bu şəfəqlərdə süzən al bayraq. Sönmədən yurdumun üstündə yanan əl solacaq. O mənim millətimin ulduzudur, parlayacaq. O mənimdir, o mənim millətimindir ancaq. Çatma, qurban olum, çöhrədə inazdır da. Qəhrəman xalqına bir gününə bu şiddətinə cəlal. Sənə olmaz tökülən qablarını sonar halal. Haqqıdır, haqqa taban millətimin istiqlal. Mən əzəldən bəri hür yaşadım, hür yaşaram. Hansı çılgın mənə zəncir vuracaqmış, şaşaram. Çükürəmiş sel kimiyəm, bəndimi çeynər aşaram. Yırtaram dağları, ənginlərə sığmam, daşaram. Qərbin afaqını sarmışsa polad zirhli divar. Mənim iman dolu köksüm kimi sərhədim var. Hulusum, qorxma, necə böylə bir imanı boğar? Mədəniyyət dediyim təkdir ki, qalmış canavar. Arkadaş, yurduma alçaqları uğratma sakın. Sipər etsinəni dursun bu həyasız zaxın. Doğacaqdır sənə vəd etdiyi günlər haqqın. Kim bilir, bəlkə sabah, bəlkə sabahdandır. Bastığın yerləri torpaq deyərək keçmə tanı. Düşün altındakı millərcə kəfənsiz yatanı. Sən şəhid oğulsa incitmə, yazıqdır atanı. Vermə dünyaları alsan da bu cənnət vatanı. Kim bu cənnət vətənin uğrunda olmaz ki fəda? Şüfəda fışqıracaq, torpağa çıxsan şüfəda. Canı canlanıb bütün bağrımı alsın da xuda. Etməsin tək vətənimdə, məni dünyada cızam. Ruhuma səndən ilahi buduran zəbirəyə. Dəyməsin məbədimin köksünə naməhrəm əli. Bu azamlar ki, şəhadətləri dinin təməli. Əbədi yurdumun üstündə məni inləməli. O zaman bəzirləmi səcdə edər var savaşım, hər zəlihamdan ilahi quruyub qanlı yaşım. Şükürün ruhi mücərrət kimi yerdən daşım, o zaman yüksələr əşə dəyər və çalışım. Dalğalan, sən də şəfəqlər kimi inazlı ilah. Olsun artıq tökülən qallarımın hamısı anlam. Əbədiyyən sənə yox, xalqıma yox, bil ki zaman, haqqıdır hür yaşamış bayrağının hürriyyəti. Haqqıdır, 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 ha